Salam dostlar, hal-hazırda arxamda gördüyünüz bu möhtəşəm çəmənlik The Flower Fields, yəni güllər çəmənliyidir. Carlsbad şəhərindədir, hansı ki Los Angeles-dan San Diego şəhərləri arasındadır və bura çox möhtəşəm güllər var burada, yəni həm turistik baxımdan, həm yerli zamanı saysız əhali gəlir. Hətta mən arxa tərəflərdə keçdim artıq, yəni bir balaca hava buludlu olduğu üçün gələn adamlar azalıb, amma yenə də var. Burada da yanımda da gördüyünüz burada Amerikanın bayrağıdır. Aşağıdan çəkib videoya əlavə edəcəm. Bu çox çəmənli Amerikanın bayrağı şəklindədir. Burada da otel var. Hansı ki bu otelə gəlib istirahət edəcə mənzərəniz birbaşa. Həm okean mənzərəsi. Bura girişin qiyməti $18 bir adam üçün. Gördüyünüz traktörlər turistlər gətirir. Burada belə bir taxt kimi kreslo düzəldiblər taxtadan. Cəmaat burada növbəyə durur ki, şəkillər çəkdirsinlər. Traktora minmək üçün buradan minirik. Belə bir station kimi bir yer qoyublar və traktorlar burada düzülüb. Sürənlər də gəlir elə buradan, o hündür yerə çıxıb oradan minirlər. Və qiymətləri də 2 yaşa qədər funtuzdur. 3-10 yaş arası $3-dir. 11 yaşdan yuxarı $5-dir. Kredit kartından, debit kartından ödəmək olur və ətrafda qəşəng quşlar olan yer var. Bir də burada marajna falan satan yerlər var.
Burada da müxtəlif çeşiddə güllər var və həmçinin quşlar var. Gəlçin falan. Səslərini də yəqin ki, eşidirsiniz. Burada hansı quşlar var adlarını yazır. Çəmənliyi görürsünüz yəqin ki, buradan belə. Çəmənliyin həmən çıxışında sizi belə bir suvenir aləmi ilə qarşılayırlar. Burada yəni çoxlu sayda suvenirlər, gözəl-gözəl güllər, çiçəklər, nə bilim, quşlar, handmade-lər, yəni bəzi əl düzəltmələri, bəzi gül qabları, gül suvenirləri falan. Baxçalara üçün alıb qoyardı, həmişə bundan baxçalara qoymağa Amerikan tərzi bir şeylər. Güllərdir, hamısını satılır, özü çox ucuz qiymətlərdir, 2 dollara, 1 dollara. Burada belə maraqlı suvenirlər var. Video olmadı, amma gəzəmək xoşlayanlar üçün, gəzənlər üçün sadəcə özüm gəldim və dedim ki, sizə də video çəkim hazırlayım. Belə bir qəşən yerə sizə də göstərim, yəni ən azından görərsiniz. Həm ideya kimi çox qəşən ideyadır, özünüz də eləyə bilərsiniz, əgər tarlanız varsa belə bir şey eləyə bilərsiniz. Mütləq deyil, şəhərin içində olsun, bura şəhərdən çox kənardır. Amma çox, yəni, gözəl fikirdir, bir balaca bir tarlanı pul biznesə çeviriblər, yəni həm gül satırlar, həm də ki gülləri belə deyək də göstərirlər, şovundan göstərməkdən də pul qazanırlar. Bura Amerikadır. Bu qədər. Videonu bəyəndinizsə bəyənməyi unutmayın, kanala abunə olmağı unutmayın gözəl videolar üçün. Çox sağ olun, özünüzə yaxşı baxın.